Fermer kartlarına subsidiyaların köçürülməsinə start verilib. 30 mindən artıq fermerin kartına 10 milyon 565 min manat subsidiya köçürülüb. Kənd Təsərrüfatı Nazirliyinin İctimaiyyətlə Əlaqələr və İnformasiya Təminatı Şöbəsi müdiri Vüqar Hüseynovun sözlərinə görə, kənd təsərrüfatı üzrə subsidiyalar 2020-ci ildən başlayaraq artıq elektron sistem üzərindən əvvəlki dövrlərdən fərqli olaraq ilin sonunda deyil, əvvəlində verilir. Bu sistemin tətbiq olunmasında məqsəd isə təsərrüfat ilinin əvvəlində fermerlərin təsərrüfat xərclərinin bir hissəsini qarşılanması üçündür. Vüqar Hüseynov bildirib ki, sistemdə bugünə dək 472 mindən artıq fermer qeydiyyatdan keçərək şəxsi kabinetlərində hansı məhsulu, hansı ərazidə əkdiklərini qeyd edib. Artıq dekabr ayından başlayaraq biz bu məlumatların yoxlanılmasını həyata keçiririk və yoxlanılmış fermerlər məlumatlar ki, o məlumatlar ki, yoxlanılıb, bu torpaq məlumatlarıdır, bu bəyan məlumatlardır. Məlumatlar yoxlandıqdan sonra həmin fermerlərin adına fermer kartı sifariş edilib və bugünə qədər 179 min fermer kartı çap olunaraq bölgələrə göndərilib. Məlumatları təsdiqlənmiş yoxlamadan keçmiş fermerlərə subsidiyaların ilk tranşı köçürülüb və mart ayının 20-sinə qədər Novruz bayramına qədər digər məbləğlərində köçürülməsi nəzərdə tutulur.